Adı nədir? Famil. Neçə yaşın var Famil? 9. 9 yaşın var. Deməli Mənzura xalası. Bir dəqiqə 250 sözü tez-tez oxuyur. Yaxşı, maşallah. Bunu kim öyrədi? Hardan öyrənmisən? Gəl oturaq. O nədəlindəki söz? Kitabdır? Hə. Aha, bu kitabı qoyaq kənara. Mən verdiyim mətni oxuyacaqsan. Kimdən öyrənmisən? Elə öz-özümə öyrənmişəm. O vaxtdan öz-özümə oxuyurdum biraz. Deməli, dərs oxuyanda tez-tez oxuyursan, deyirsən ki, evdəkilərə ata, hazıram artıq dərsi əzbərdən bilirəm, ha? Oxuduğu tez oxuduğu anlaya bilirsən, başa düşürsən məğzi nədir? Hə, oxuduğumu öyrənə bilirəm. Öyrənə bilirsən. Bir dəqiqə 250 söz oxuyursan. 256. 256. Hə. 50 olmaz, ya da 60. Təxmini 60 da, hə, 256. Bu yarışdır da, yarışda qoyurlar. Hə, bir dəqiqə içində oxuyuruq. Oxuyursun. Hələ məndə sürətli oxu üzrə diplom da almışam. Sən filmə də çəkilmişsən, hə? Bəli. Yaxın otur görüm. Bərdə terroruna görə Arxa Cəbhə filmində çəkilmişəm. Orada biz uşaq rol oynayırdıq və ata elə bil ki, də əsgərdə idi. Sonra bura raket düşürdü və biz də şəhid olurduq. Aktor olacaqsan böyüyəndə yoxsa? Həm aktor olmaq istəyirəm, amma həm də ki, diplomat olub böyüyəndə ölkəmizi təmsil eləmək istəyirəm. Aydındır, oxu bunu tez-tez. Soruşacaq, mənə nə yazılı burada? Eşək Qüleyv Şobildəsi Məşədi Badr... Sakit olun, bir dəqiqə. Sakit olun, diqqətlə. Eşək Qüleyv Şobildəsi Məşədi Badr... Ona qədər qoca olsa da min zamanı dəyinə dəyir. Bu ləyəsə olmaq bilməyə, onun gözündə peştə yoxumanı şəhət elədir. Eşək da mənim etdiyi zəfəyə üçün xəsənə demir. Çünki o tarafından çoxlu tarafı təməkliliyət olmaz, məsələyət olaydır. Oğlu Rəvanda, onun kimi oğlu Rəvanda, mənim oğlanın əlini çəkmir. Rəvanın kürəyini də çəkmir. Bətə kimi bir sənət yollaşmaya dəstək olur. Ata oğlu olmağa baxmayana, qonun arasında dost münasibəti var. Eşət müəllim Rəvana necə məsələt verirsə, Rəvan da eyni məsələt atasına belə verir, əvə verir, tora gedib evə pul gətirib, pulu yığırdılar. Deyilən görə Eşət Qarayev evdən çıxarkən, evə qaydarkən dayanmadan pullar sayır. Çünki Rəvan Qarayev artıq qoca saqqalı salisi də həldə atasının cümlə girir. Nə dedi? Bir dəqiqə. Nə başa düşək oradan? Aha, yox, indi başa salacaq bizi. Yəni ki, Elşad Qarayev və Rəvan Qarayev. Aha, sizdən danışın. Elşad Qarayev və Rəvan Qarayev həm dostlar, həm də ki, oğul kimidirlər. Mənə burada bir şey çox yaxşıdır ki, deyir ki, Elşad Qarayev oğlunun müğənni olmasına də ona dəstək olur. Çünki hər ata oğlunun yanında olmalıdır, ona dəstək olmalıdır. Görürsün, hamısı yadında qalır uşağın. Bir də orada pul məsələsi var idi, o nə idi? Onu bilmirəm. Nətər bilmirsən? Nə deyirdi orada? Bir dənə oxu yaxşı. Oxu qoy, təzdən onu oxu, qoy, indi Elşad əmin qulaq asır. Yavaş-yavaş oxu. Elşad Qarayev... Qoy, gəlsin özü də. Gəl, otur Elşad müəllim yanında uşağın. Babandır da, Elşad baba. Aha, otur. Elşad Qarayev, şov biznesi Məşədi Baddır. O nə qədər qoca olsa da, min cavana deyir. Bol enerjisi yorulmaq bilməməyi onun gün ərzində 5-də yoxumağına şərait yaradır. Elşad müəllimin etdiyi zarafatlar heç kimi xəttinə dəymir. Çünki o zarafatları çox vaxt zarafat etmək istədiyi adam məclisi tək edənə soruyordur. Oğlu Rəvan da onun kimi müğənni olsa da, Elşad müəllim əlini Rəvanın kürəyindən çəkmir. Bir ata kimi, bir sənət yoldaşı kimi ona dəstək olur. Ata oğul olmaqlarına baxmayaraq, qonuların arasında dost münasibəti var. Elşad müəllimi Rəvan necə məsləhət verirsə, Rəvan da məsləhəti atasına verə bilər. Belədə də əl-ələ verir, toylara gedib, evə pul gətirib, pulu yığırlar. Deyilənə görə Elşad Qarayev evdən çıxarkən və qaydakən dayanmadan pulları sayır. Çünki Rəvan Qarayev artıq qoçaq saqqal salisə də həldə atasının cibinə girir. Vəssalam. Düzdür, Elşad müəllim. Tərsinədir. Amma afərin balaca sənə ki, bir kitabı neçə gün oxuyar, neçə saat oxuyarsan günlə? Adicə bir kitabı. Aha. Təxmini çox oxusam, bir günə də oxuyaram. Amma belə... Tez-tez oxusam? Tez-tez oxusam, hə, təxmini 3-4 saatə qutararam. 3-4 saatə qutararsan. Bir kitabı. Dərs oxumaq asan da olur mu tez-tez oxuyanda? Dərsləri hazırlamaq asan mı olur sənə belə tez-tez oxumaq? Hə, biraz asan da olur, biraz qəl. Biraz orta da, orta. Tez-tez oxuyanda adam başa düşmür axı çox şeyləri. Hə, ona görə də biraz aydın oxuyuram. Aydın oxuyursan. Bu ümumiyyətlə var idi mi Azərbaycanda? Sən diplom almışdın, belə müsabiqə keçirildi, tez-tez oxumaq, yoxsa necə idi? Biz sinif üzrə keçirirdik bunu. Mən elə bil ki, hamıdan daha çox söz oxudum və birinci yerə çıxdım və diplom aldım. Bir də mən buradan bir söz deyim ki, mən buradan bacılarımı, Sevincin Əli Leylanını salamlayıram. Aha, bacıların baxır. Hə, bacılarım baxır. Nənə babaya da salam söylə. Hə.
nənən babaya da salam çatdırdı. Hamıya salam deyirəm. Babaya nənənin adını de, salam çatdır. Ofeliya nənənin bərabərimiz olma, hamıya salam deyirəm. Elə burdan danışsan, həyatda da belə danışsan. Yox, deyirəm ki, Ofeliya nənənin bərabərimiz olma da salam göndərirəm. Kimdən gəlmisən bura? Babam və anamla. Evdə dedilər ki, Zaur əminin verilişinə aparacağım səni. Hə, baba. Onda sevindim. Hə, sevindim. Onda çox sevindim ki, uşaqlar sizə... hamısı çıxır, mən də çıxım. Hə, ki, sizlə sizi görmək mənə çox sevindirdi. Mənim üçün də xoş oldu. Sənə hədiyəm var, balaca. Gəl bura. Oyaldan çanta içərisində dolu dəftər, qələm, məktəb ləvazimatlarıdır. Bunu da məndən hədiyə kimi qəbul et. Yaxşı, balaca. Sağ ol. Sağ ol. Sən də sağ ol. De sağ ol Zaur əmi. Allah bütün körpələri sağlasın.